Allah rəhmət eləsin tüm şəhidlərimizi. Amin. Bəli, hal-hazırda biz müqəddəs məkandayıq. Bizim həqiqətən də fenomen qəhrəmanımız Rəşad Abdullayev Arifoğlunun ev muzeyindəyik hal-hazırda. Bu günləri əlamətlər gündür bu ailəsi və hər birimiz üçün. Şəhidimizin adına verilmiş məktəbin, keçən il verilmişdi məktəb, bugün orada tədbir oldu. Həm də bugün şəhidimizin mövlud günüdür. Eyni zamanda bu muzeyin açılışı oldu, tədbir oldu. Əlbəttə ki, şəhidlərimizin xatirəsi əbədiləşdirilir. Bu da bütün vətəni sevən insanlar üçün, bütün şəhid ailələri üçün sevindiricidir, böyük təsəllidir. Rəşad Abdullayev haqqında bunu deyə bilərəm ki, bunu çox hərbiçilərdən işləyirəm, onun dostlarından, yoldaşlarından, yəni ki, hərbiçilərdən ki, Rəşad Abdullayev hələ aprel döyüşlərində bu ada layiq idi. Səlmama yazıldı. Və həqiqətən də, həm də döyüş yoldaşı söhbətindən də onlar deyir ki, Rəşad bizim üçün elə bir ata əvəzi, qardaş əvəzi, yəni qardaş kimi. Həqiqətən də böyük, yüksək səviyyədə ailə tərbiyəsi görmüş bir oğul. Allah rəhmət eləsin, bizim üçün böyük etkidir. Mən özümü tanıyıram ki, deyirəm, kaş belə bir oğulla şəhadətə yetməmişdən əvvəl tanıyardım, ünsiyyətdə olardım. Onun haqqında o qədər xoş sözlər işidir ki, bu peşəkar hərbisi olmaqla bağlı həm də gözəl insan olur. Yəni, hansısa yoldaşlarda aksiyanın həmişə bacarıb, əlindən tutub qaldırıb, əyək üstə saxlamağı bacarıb. Allah sizi var eləsin, Allah sizin başınızı ucu eləsin. Biz neyə nəsəyədə sizin borcudan çıxa bilməliyik. Allah sizin başınızı həmişə ucu eləsin. Allah müşahid eləsin. Yerində, toyunda iştirak elədi, yerində gözəl övladları qalıb. Allah onları həmişə ucu eləsin inşallah. Ataları ilə fəxr eləyirlər. Allah o gün qismət eləsin, siz də onların uğurları ilə fəxr eləsiniz. İnşallah. Ziyalı adam kimi, sabahlı adam kimi, bir alim kimi, ixtiraları olsun, onunla fəxr eləsin. İnşallah bir daha müharibə, qanqada Allah göstərməsin bu ölkəyə. Sağ olun. Arzu edirəm, atalarına layiq olurlar. Amin. Olarlar inşallah. Allah sizlər var eləsin. Allah sizlər kimi. Həmişə ucu eləsin. Allah sizlərdən sağ olun. Allah sizlər böyledən əsli eləməsin. Allah onları deyirəm, babalarını eləmək ölçün inşallah. Amin inşallah. Allah özə bələcək. Bu iki günə gəlib ismanada bunu həmişə də özümüz üçün borcudur. Həqiqətən də Allah rəhmət eləsin. Mübariz İbrahimovun, Fərid Əhmədovun, Əhməd Abdullayevin, Polat Həşimovun. Yəni, aprel döyüşləri var. Bu 44 günlük qələbənin elə bir o təməli oradan qoydu. Mən belə deyərdim buna. Düzdür, burada başqa səbəblər də var. Ulu Öndərin yaratdığı Heydər Əliyevin siyasi kursu. Onun layiqli davamçısı İlham Əliyevin apardığı, uzun illərdən bəri apardığı xarici və daxili siyasət, ordunun gücü, qüdrəti, qüvvəti bunlar hamısı bəllidir. Amma insanların, bizim bu cavanların içində vətənpərvəri hissini qaldırmaq həqiqətən də Mübariz İbrahimov, Fərid Əhmədov, Əhməd Abdullayev bunların elə bir ki, göstərdiyi qəhrəmanlıqdan sonra bütün insanların içində təpər yarandı. Təkcə hərbçilərdə yox, bütün elə bir xalqı oyatdılar. Bu iki qələbədə olanın da bayaq həqiqətən böyükdür. Allah bizləri həmişə bir-birimizə mehriman eləsin. Azərbaycanımızı ələlə verib, gözəl, xoş günlərə çıxardaq inşallah. Həmişə yüksək zirvələr fəth edək inşallah.